Bugün iyun ayının 10'u. Kende gelmişim. Kardeşimin bağındayım. Maşallah. Şimdi sizinle bir yerde ekskursiye ileriyiz. Bu yıl fındık boldu. Fındık bağıdı bura. Fındık boldu. Çoxsa ötən ilki fındığı bəziləri daha doğrusu saxlasa da elə ki qiyməti baha olmadı bu il 4 manatdan yuxarı qalxmadı. Onun üçün bəziləri satmıyor fındığı. Amma artıq növbəti ilin fındığı məhsul əmələ gəlir. Tək fındığı yox hələ ordubadlar demiş ceviz. Qoz da bu il pis deyil. Burada bir tane koz ağacı var. Bak göstereyim size. Koz bizde koz bağı değil bu tesadüfen bir 7-8 ekes ağaç çayın kırağında ekmişik. Olayını da göstereceğim size. Yaxşı meyve getirirler. Bu da fındık bağıdır. Bu ağaçlar yerin dardı diye çok sık ekilmesinde fındık 10 metre birbirinden aralı olmalı. Maşallah. Bu koz ağacı da xeyli məhsul getirip əladır. Bundan bir 50 kilo koz yığmalı olacak. Sortu da biz tarafta koz Naxçıvan'daki kimi, Türkiye'deki kimi nazik qabıq olmur. Qabıq biraz qalın olur. Bununla böyle yaxşı qozdur. Yaxşı getirip. Devam edelim. Fındıklıqdan keçirik. İndi mən pauza basıb digər ağaclarda da məhsul necədir? Onları da sizə göstərəcəm. Nereden gidiyor? Burada da süt var bir balaca Söğüt'te kölge olsun diye Söğüt'teki Söğüt demele gelip büyük. Ekskursiyamız devam ediyor. Ben bağımızın başında bir ağaç var. Dedim onu da size göstereyim. Ama evvel dedim ki su varılıp yenice bak. Su gelip bağın başında bak. Bu cür yığılıp kalıp burada. Şimdi kesebilirsin. Bak bu da bağımızın başında bir qava ağacıdır. Yani aslında bunu qurumağını istesek de qurumur. Ağacın gördüğünüz gibi ortası yoktu. Ancak oduncağı yoktu. Ancak mantar hissesi qabığı qalıb. Onun böyle bir ayaktayım yıkılmadım. Çok büyük ağaçtı. Bugün yıkılmağı da hiç şeriflenir. Bugün yıkılsa temizliği buradan aparma özü bir problemdi. Hem de kölgesi var kaşen. İşleyende yayda meyve yığanda bunun dibinde yeşilleri koyup oturmağa kaşen. Şimdi gidi. Burada alma bağımız var. Bağ diyende bir bağdı. Canım bir hektara yakın yerdi. Şaftalı, fındık ve almadan ibaret. Bak bu da alma ağaçlardı. Palm etti. Bu ise kızıl ehmeli de üstünde görünmüyor ama. Bu arada yerli sort almalı. Kırmızı alma olur, kışa kalmır. Kusar alması diyor. Şehirden bakanlar görsünler ki onlara necə güzel yerlerde meyve yığıp gönderir.
Mən özüm də şəhərdə yaşayıram. Mənə də göndərirlər. Onun üçün də belə ac gözlüyünlə çəkirəm. Buradakilər də baxıb qardaşım gildə təəccüblənirlər ki, nə görmüsən sən? Hə, bu xurma ağaclardır. Bu xurma ağacları bizim zonaya uyğun deyil. Neçə ildir ardınca meyvə üstündə qar yağır, şaxta olur. Ona görə xurma bağları artıq ləğv olunur yavaş-yavaş. Yerin hamısı xurmanın əvəzinə şaftalı. Bax, bu isə şaftalı bağdır. Bizim Çiləgirin, Xaçmaz rayonunun Çiləgir kəndinin ən xod gedən məhsulu. Ən xod gedən məhsuldur. Elə bu gec yetişən sortlardır, fədaidir. Bir ağaca yaxınlaşım. Baxın, məhsuldarlıq yaxşıdır. Şaftalı da bu il bol olacaq. Ağaclarda məhsul boldur. Şaftalı bağlı gördünüz. Zalatoy, fədai. Hansı sort istəsəz var burada. İndi anam, qardaşım, mən gəlmişik bağa. Ağaclara dəstək vururuq. Bu dəstəklər o siyasətçiləri dəstəkləyən dəstəklərdən deyil. Bunlar ağacları saxlamaq üçündür. Nədən də yonca əkili bu bağda. İndi daha tək-tük qalıb. Artıq bağ olandan sonra ot ikinci plandadır. Otu ancaq təmizləyib ağaclara mane olmasın deyə. Bu fədaidir. Fədaidir. Sortudur mürəbbəsi olan bərk şaftalıdır. Gələn ay yetişəcək. Fədai nə vaxt yetişir ayma? Lığının əvvəli, axırı, buranı fədailər, tez yetişənlər iyul əvvəli yetişir. Neyse, 8 dəqiqə. Neyse, bu o qədər təbiət vurğun olsun, gerək ki, bu videoya axıracan baxsın. Yoxsa nəyinə lazımdır? Bir də şaftalı bağını göstərim sizə. Ben videonu yekunlaştırım. Allah bereket versin. Bir de ona diyeyim ki yani bu indi görürsünüz böyle ağaçta yaşlı bu meyvenin saklanması olduqca çetindir. Bu şaftalı çok nərmə nazik meyvedir. Bunu bitdən müxtəlif zərər vericilerden, eyni zamanda xəstəliklərdən qorumaq üçün 5-6 dəfə dərman atmaq lazımdır. Bax, bu meyvələrdən indi yarısı töküləcək. Yarısı da böyüyüb. Bazara çıxarılacaq. Azərbaycan bazarından daha çox Rusiya bazarlarına göndərilir. Bakı, ölkə daxili bazar. Ən çox Rusiya. Rusiyaya getdisə, yol açıq olsa, Üzügülür kəndin açmazda, digərləndir aynadı yəqin. Yox, Rusiyanın bazarına getməksə, biraz problem olsa, Bakı bazarı bu qədər meyvəni götürə bilmir. Qiymət pis gündə olur. Yəni, kəndli üçün pis gündə. İndi olabilsin, şəhərdə meyvə yiyən deyir ki, nə qədər ucuz olsa yaxşıdır, amma kəndli üçün faciədir. Bu qədər. Gəlib çıxdı bağın başına.
Bu hurma ağacları yani ki yerini başka ağaclara vereceği geleceğini. Şaftalı zərgəsi. 200 metr olar bağın uzunluğu. Bir gelas ağacıdır ben her şey. Şimdi bir dənə meyve var. O ağac içinde bir dənə meyve var. Ala gelastı. Neyse, burada yekunlaştırıram. İzlediğiniz için xüsusilə bu gəlib axırına bu hissəyə baxır ha kimsə. O hissəyə can baxıcı olarak xüsusi təşəkkür edirəm. Sağ olun.